əvvəlcə özüm haqqımda biraz danışım. Mən Cavid Musazadə, Abşeron sakiniyəm, özüm Xırdalanda yaşayıram. Xırdalan şəhərinin demək olar ki, bütün problemlərini, dərslərini sizinlə bərabər yaşayan şəxslərdən biriyəm. Bizim bugünkü görüşümüzdə planımıza görə xeyli sayda tərəfdarlarımız iştirak edəcəkdir. Lakin bizim tərəfdarların toplu şəkildə gələn iki avtobus, da belə 80 nəfərə yaxın tərəfdarlarımız var ki, bu tədbirə gələcəkdir. Onlara elə bil ki, idarəçilik inzibati metodlarla təzyiq ediblər ki, onlar tədbirə gələ bilməsinlər. Yəni, ona görə əslində biz biraz ləngitdik ki, hamı gəlsin, iştirakı təmin olunsun, ondan sonra tədbirimiz keçir, lakin belə maniyyələrlə qarşılaşırıq. Eyni zamanda bizim mənim namizədliyimin qeydə alınmasında biraz süni əngəllər yaradılırdı. Bildiyiniz kimi, ən son anda saat Mərkəz Seçki Komissiyasının sistemi bağlanana 15 dəqiqə qalmış qeydə alınmışam. Və bunun da səbəbini müxtəlif formalarda açıqlayıblar ki, yəni mən sənədləri təqdim edəndən sonra, müddət bitdikdən sonra qeydə almışam. Bunun da səbəbləri müxtəlif formalarda açıqladılar. Biz indi o barədə geniş açıqlama verməyəcəm, biraz sirr olaraq qalsın. Bizim nəyə görə namizəd olmaq istəyirəm, ondan danışım. Ona görə, nəyə görə irəli sürmüşəm namizədliyimi, ondan danışım. Biz Azərbaycanda seçki abhavasını bərpa etməliyik, hər hansı bir formada. Biz Cümhuriyyət dövlətiyik. Onu da bu arada qeyd edelim ki, Cümhuriyyətin qurucusu Məmməd Əmin Rəsulzadənin bugün ad günüdür. Onu da biz anırıq hər zaman. Bizə bu dövləti, himni, bayrağı bəxş edən şəxs Məmməd Əmin Rəsulzadədir. Deməli, bu, bizim Abşeronda namizədliyimizin irəli sürülməsindən sonra müxtəlif formalarda inzibati vasitələrlə bizim geri götürməyimiz tələb olunur. Təbliğat aparmaq imkanlarımız məhdudlaşdırılır. Bildiyiniz kimi, ümumiyyətlə Azərbaycanda seçki prosesləri olduqca məhduddur. Yəni, efir vaxtı, pulsuz efir vaxtından demək olar ki, hər kəs məhrum edilibdir. Yalnız ödəniş vasitəsi ilə bunu təmin edirlər. Əgər seçki ödənişli efirə hər hansı bir namizə çıxarsa, 22 manatdan 65 manata qədərdir saniyəsi. 10 dəqiqə çıxış eləmək 39-40 min manat vəsait tutur. Bu vəsaiti də Azərbaycanda belə deyək də, potensialı olan insanların heç biri əldə edib, ödəyib televiziyalara bu imkanlardan istifadə edə bilməz. Yəni, burada tam şərait yaradılır ki, hakim partiya yalnız çıxış eləsin. Hakim partiyanda 60-dan yuxarı qeyd almış namizəd olduğuna görə onlara pulsuz efir vaxtı verilir. Hər sənt onların hamısının pulu da var, heç onlara yeri gələndə pulsuz efir vaxtı verməsələr də onlar pulla alıb o verişlərə çıxa da bilərlər. Mən siyasi fəaliyyətlə məşğul olmuşam 18 il. Siyasi fəaliyyətim dövründə demək olar ki, 10-a yaxın seçki prosesində iştirak eləmişəm. Yəni, seçki prosesində namizəd kimi yox, yəni seçki proseslərin idarə olunması formasında iştirak eləmişəm. Seçki prosesləri Azərbaycanda hansı formada keçirilir, bunu şərh eləməyə də ehtiyac yoxdur, demək olar ki, hər kəs bilir. Biz çalışırıq ki, seçki ənənələri bərpa olsun. Azərbaycanda indiyə qədər keçən bütün proseslərə nəzər salıb, dövlətin başçısı yəqin ki, nəzərə alıb ki, Azərbaycanda vəziyyət çətinliyə doğru inkişaf eləməkdədir. Ona görə parlamenti buraxıb yenidən seçkilər elan elədi. Azərbaycanda hüquqi islahatlara cəhd edir. Lakin dövlət başçısı bunu etmək istəsə də, hakim partiya dövlət başçısının bu siyasətinə müəyyən mənada müqavimət göstərir. Yoxsa Abşeron icra hakimiyyəti? Hansı? Burada bilirsiniz ki, mən bir növ seçki məcəlləsində bir an təbliğat məsələsində. Mən burada an təbliğat eləmək istəmirəm. Amma Oqtay Əsədovun fəaliyyəti 15 ildir Xırdalanın deputatıdır, Abşeronun deputatıdır. 15 ildir Oqtay Əsədovun, Abşeronun deputatı olduğunu Xırdalanda demək olar ki, əhalinin 99% bilmir.
Və inzibati təzyiq hansı formada baş verir? Yəni Oktay Əsədov o dövlətin, dövlət hakimiyyətinin bir qanadının rəhbəridir. Xırdalan icra hakimiyyəti də onun tabiçiliyində olan bir qurumdur. Yəni qismən tabiçiliyində olan bir qurumdur. Yəni əslində qanunverici orqan rəhbərdir. İcra hakimiyyəti icra hakimiyyət prezidentin nəzarətində olan. Lakin bunlar birlikdə iş görən şəxslərdir. Yəni məndə olan məlumata görə Abşeronda təmirlərə ayrılmış son vəsaitlər ki var. Yəni burada icra hakimiyyətində belə deyək də şəhərli yaxın qohumları o təmir bərpa işlərinin üzərində layihələrin başında dayanırlar. Yəni məsələ nədir? Mənim aldığım məlumata görə Oktay Əsədov həmin layihənin prezidentdən xahiş edib vəsait ayrılıb və bu vəsait birgə bölüşülür. Birgə bölüşüldüyünə görə onun da işlərinin görülməsi buna tapşırılıb. Bu da onun işlərinin əmələ gəlməsi üçün, onun işlərinin yaxşı getməsi üçün çalışır. Alternativlərə məhdudiyyətlər yaradırlar. Yəni, mən deyim ki, açıq təzyiq var, xeyir. Amma məsələn, mənim səlahiyyətli nümayəndəmi 2 gün bundan öncə bizim seçki qərargahımıza polis basqını ilə gəliblər. Götürüb aparıblar icra şöbəsinə, oradan aparıb məhkəməyə 500 manat cəriməliyiblər. Bunu mənim icra səlahiyyətli nümayəndəmin 2013-cü ildə hansısa şirkətlə işləyən zaman 5000 manat borcu qalıb iş çərçivəsində. O iş çərçivəsində baş verən prosesdir, lakin o niyə məhz gəlib bu seçki prosesində baş verir? Yəni 2013-ün problemi indiyəmi qalmışdı? Ki, yəni bu günləri onun üzərinə gedilsin və yaxud polislərlə bir yerdə gəlsin, seçki qərargahına daxil olunsun, müdaxilə olunsun. Yəni bu müdaxilələr var, bu cür vasitələr var, təzyiqlər var. Biz bütün təzyiqlərə rəğmən öz işimizi aparırıq və gedəcəyik bu prosesin sonuna kimi. Yəni hətta belə deyək də, sorğular keçirilir sosial şəbəkələrdə, sorğularda bildirilir vətəndaşların mövqeyi bəllidir ki, kim olsun, kim olmasın. O sorğuların keçirilməsindən də belə deyək də, çəkinirlər. O sorğulara görə də müəyyən yerlərdən zənglər gəlir, filan olur ki, siz geri çəkilməlisiniz, filan eləməlisiniz. Hələ məndə olan məlumata görə namizədlərin böyük əksəriyyəti artıq geri çəkməyə başlayıb, yavaş-yavaş çəkiləcəklər. Yəni sona 5-6-7 qalsa böyük belə deyək də, nəsə nəticə ola bilər. Yəni bir sözlə, biz burada ki, bu fəaliyyətimizlə böyük bir gücün qarşısında çalışırıq. Söhbət siyasi gücdən getmir, söhbət sosial dayaq olan gücdən də getmir, söhbət maliyyəsi olan gücdən gedir. Yəni böyük bir maliyyəsi olan gücün qarşısında mübarizə aparırıq, ona görə bizim imkanlarımız məhdudlaşdırılır. Yəni məsələ budur. Bizim də çalışdığımız odur ki, biz məsələn, mən bəyan eləmişəm ki, əgər mən Milli Məclisdə təmsil olunaramsa, bəyan eləmişəm ki, mən siyasi partiya yaradacağım. Bu çağırışı mən nəyə görə deyirəm? Cənab Prezident islahatlarla bağlı çıxış eləyib, deyib ki, Azərbaycana gənclər aktiv olmalıdır, gənclər gəlməlidir, yeni ideyalar gəlməlidir, təmsilçiliklər təmin olunmalıdır, Azərbaycan demokratik modelə doğru inkişaf eləyib getməlidir. Çünki Azərbaycan fundamenti qoyulanda, müstəqillik qazanılanda artıq bu istiqamətə gedir, biz Avropa istiqamətinə gedirik. Biz bu tələblərə, biz çağırışlara qarşılıq veririk, cavab veririk, cavab verməyə çalışırıq. Bu istiqamətdə fəaliyyət həyata keçirilir, lakin yenə məhdudiyyətlərlə qarşılaşırıq. Ki, Avropa şirkətlərinə Azərbaycanda cəlb edici mühitin yaranacağını göstərsin. Bu tərəfdən çağırış edir ki, gənclər siyasətə qatılsın, gənclər dövlətin idarə olunmasında proseslərə qatılsın, yer tutsun. Lakin digər tərəfdən buna hakim partiyanın, yəni oturuşmuş siyasi şəxsləri müqavimət göstərək qarşısını almağa çalışır. Biz ümid edirik ki, bu seçkilərdə müəyyən mənada tam şəffaflıq olmasa da müəyyən mənada şəffaflıq olacaq. Haradasa, belə deyək də, gənclərin yolları müəyyən mənada qismən də olsa açılacaq. Biz ümumiyyətlə burada əslində çox danışıb vaxtınızı da almaq istəmirəm. Yəni, dəyərli vaxtınızı sərf edib bu görüşə gəlmişsiniz. Təşəkkür edəm hər birinizə. Mən istəyərdim ki, tək mən danışmayayım. Yəni, siz də Xırdalan sakin olaraq, Abşeronlu olaraq,
kimin nə dərdi varsa, nə problemi varsa, yəni onu çatdırsın. Mən vəkilliyə bu gündən başlamaq istəyirəm. Yəni bu seçilsəm də, seçilməsəm də vəkil olaraq vəkilin funksiyası nədir? Millət vəkilinin funksiyası odur ki, xalqın problemlərini dinləsin, qulaq assın, onu lazımı dövlət strukturlarına çatdırsın, ünvanlara çatdırsın, xalqın tələbini səsləndirsin, xalqın səsinə səs versin ki, xalqın xidmətçisi olan, yəni funksiyası xalqın xidmətçisi olan icra hakimiyyəti strukturlarının əməkdaşları onların xidmətində dayansın. Yəni buna görə sizə bildirmək istəyirəm ki, siz də öz suallarınızı, problemlərinizi yəni səsləndirə bilərsiniz.